Yüz hileyle vətənimiz bürünmüşdü neçə yerə. Belə qonşu xəcalətdən bir utanıb keçə yerə. Qarabağam mənim dedi, xor baxdılar dövlətimə. Türk oğluna qənim dedi, lağ elədi millətimə. Kirvə dedi babamıza, başınıza dönüm dedi. Həris baxdı obamıza, dağa, daşa, mənim dedi. Bic-bic gülüb üzümüzə, buğdamıza dənim dedi. Düz baxdılar gözümüzə, yallımıza, mənim dedi. Gözü doymur bu millətin, gözü doymur bu millətin. Hara baxır, mənim deyir. İşi çətinə düşəndə, ay başına, dönüm deyir. İşi çətinə düşəndə, ay başına dönüm deyir.